Taza bir tane varlık çıkıp buradan. Neyse. Bugün size Nolette modun təqdim edəcəm. Belki de GTA 5'i oynayanların yani 90% belki de bilir. Niye mənə bir şey 90% edirəm, mən de bilmiyorum. Neyse, Nolette'miz burada. Yani dediğim kimi GTA 5'i oynayanların çoxusu bilir bu Nolette'ni, ama mən yine de çekmem. Bu Nolette'ni birinci aparacağım. Demeli bunu aparıq Mehmet Usta'nın yanına. Geçerli peridolu zar verəcək, rəngi uzadın dərkəzi. Olacaq çək kimi. Ola. Gel, ay çekil. Çekil. Mehmet. Demeli buradan birinci təmirimizi edelim. Aha, kırlolar. Kırloda ya qara olsun ya da çıxardı. Mən də çıxardım. Hatta dur dəmirli qalsın. Avta bu sefer qalsın. Motor. Nolette həmişə 1.6 olmalıdır. Sonra ya bu Nolette de belə qulüşdə yaraşdıran var görəsən. Yani heç yaraşmır da. Hani bu belki biraz yaraşan ama bunlar belə qalsın. Sonra hava yeri, signal gələn yeri, bunun adı nə idi yadımdan çıxdı. Bunu qara eləyəcəm, o qara çox quşluyam. Far. Buradan heç nə eləməyəm. Qabaq qapı. Heç nə. Sonra signal, signala dəyməyək. Far. Eksinal. Nə onu istəmirəm. Əsas şey rəngləmə. Qara olsun yoxsa ağ olsun. Məncə roz var. Məncə qara ilə buzun qarışımı olsun. Boz eləyə biraz fərqli olsun. İkinci rəng. Bunu mat eləyəcəm. Çünki o şeydir bu. Nə idi? Adı yadımdan çıxdı. Bu ya bunu ya da qara. Ya da biraz da yaşılın tonu bu. Ha bunu qoyaq. Spoiler. O şüşələr. Şüşələr qabağı açıq, yanları və arxası qara. Üf. Təkcə bircə şey qaldı, o da Peridol. Hələ hazırsız? 3 2 1. Hə bu da Peridol. Ha getdi indi şəhərdə bir şeylər eləmək. Sürə görə nəfər olur. Çəkilə. Ola. Sobaya gir demədim, qalx dedim. Obali, ola ola çox getdi. Ya maşının qabağında iki təkər, ola ola. Səvi. Hə çəkil. Land Rover də qat-qat çıxdığımın xərci çox. Bir dən belə gəlsəm, bir dən belə, ola ay. Qamatı şikəsəlim. Ola çəkil. Ola ay. Mən cənnəmə, maşına bir şey olmaz. Ay yıxıl. Ay. Getdi şəlalə. Sudan çıxdıq, maşın xodlanmadı. Getmir maşın. Gel ha. Bıt. Ay traktor saxla görüb. Baxa mənə kömək elə. Saxla. Hara get. Ay. Hara ipin uzadım var. Maşın çəkək bu tamirə götür. Nə hərəkət göstərsən. Ha sən xeyir də. Ay düş aşağı. Düş aşağı. Ağıllı. Sən də ağıllı. Ay. Raketlə öldürün. Bam. Nə dəndir elə. Dən görəm maşın nəsə xod dedim. Aha. Zı. Bir tane youtuber dağdan tutuluyordu bunu. Belki ben de dağdan tutuluyordum. Al. Gitti gidip balım zamanı. Bakın, ahırıncı defa bir şey eledim, bu tapdım. Gel sen buradan. Menu custom. Yo. Belki multiple. Ne tarafı nasıl? Ama artırırsan ha. Hazırsız. Xoşbəxt oldu bəybə gəlin.